Salam bölüş. Nə? Kilavar rayonu. Burada neçədən ali yaşayırsan? Vallahi elə biləm 21-dən yuxarıdır. Aha. Batan heç bilmirəm amma 21-dən yuxarı olur. Bura gəl, bir komissiya gəl baxıb bura. Bir dəfə gəl bax. Nə var? Deməli, əziz dostlar, hal-hazırda gördüyünüz kimi bir daha hamınızı salamlayıram. Hamınıza işlərinizə uğurlar arz edirəm. Xəzər rayonu Buzovna qəsəbəsi. Silavar yerində gördüyünüz kimi məcburi köçkünlər. Hansı rayonlandılar? Əksəriyyəti Laçındır. Laçınlar. Bak, bizim bu Laçından məsəl üçün gəlib bir Laçının icra hökuməti nümayəndəsindən. Kimlərsə gəlib gedir, burada sizə bir dəstək veriblər. Gəlib gedirlər. Hə, maşallah olsun, yaxşı gəlir. Burada evdir. Orada da ailələrdir, de o sıqamı. Ora əvvəlki yeməkxana olubdu. 3-4 ailə. Hə. Maddi imkansız olduğundan düzəldiblər, yaşayırlar orada. Qazi işığı var burada. Qazi var bəli. Evə girmirik, o ki, həyəti çəkirlər. Bak, bu baraq kimidir də, hə, bura? Orada neçədən ailə yaşayır? Burada 1, 2, 3 ailə, 4 ailə, 5 ailə. Orada o bir villadır, orada. Orada bizlikdir, o zaman o tərəfizlikdir. Burana bağlı heç kimə müraciət eləməm siz. Niyə? Səbəbi nədir? Bak, bir şəraitiniz bak, bu durum. Səbəbi odur ki, dövlət tərəfindən kömür olur, önümüzə sıxışdırıb gedib narahat eləmirik sizlərsə. Hə. Allah sizlərə var edəsin. Gərək, onlar da məsəl üçün adiyyət üzrə qurumların rəhbərlərdir. Sizin bu mövqeyinizə dəstək verir. İndiyənə kimi... Bu işin məsələnin binada 4 ayda 16 nəfər yaşayır. Bu deyə bu binada? Bu binada çökür. İsa parmanı da. Yox, mən zəhmət olsa sizdən xaric edirəm. Salam. Çap bir ikinci mərkəzə bax. Gedək, gedək, gedək. Arxasında da, arxada da yer var. Və bu suyu da, su ara gəlir burada sizə. Maşınla alırız. Maşınla özünüz öz cibinizin pulundan alırız. Yox, yox, hökumət tərəfindən. Hökumət tərəfindən, maşallah olsun. Maşallah olsun. Bak, bir ailə burada yaşayır, iki ailə orada, ailə o hissədə. Bak, burada bak, bu binada neçə nəfər yaşayır? Bak, bu deyib o. 4 ailə. 4 ailə. 16 nəfər. 16 nəfər. Buranın bir də ünvanı deyin zəhmət olmasa. Buzovna qəsəb, nədir? Xəzər rayonu, Buzovna qəsəbəsi, Kilavar lager. Kilavar lager. Hal-hazırda gördüyünüz. Bu bağ evlərinin ortasında. Pləkənlər nə tər çıxır sizcə belə? Ehtiyatda olun, ya bura çürük damcı. Olsun, mən bunu köçürük, çatın niyyət edəcəm. İnşallah yaxşı olur, qardaş, ehtiyatda olun. Harada? Bak, burada. Bak, burada. Bir bu bina çökür, mən orası yendirmişəm aşağı gəlmə. Deməli, burada yaşayış vardı, görəcək. Çünki oğlum ilə yaşayırdı. Çökür, indi yendirmişəm yanında. Yağış yağanda belə. Bunlar yığırsınız altına. Sular, bax belə tökülür bura. Elə baxdın. Bir yerə dolub verirəm. Bax, yağış bax, bura da bax, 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 yağış gəlir, heç tullamamış. Yəni aşağı evə verməsin. Ha, aşağıda üstündə tökülür. Buradan verir də. Aşağıya verir. Yox, pena, çartlayıb pena. Çartlayıb pena. Penanı vuranda nə olur ki, yox? Elə belə vurduq ki, sonra su yox tapışır. Sizin adınız nədir, qardaş? Oxtay. Laçından məcburi köçkünsüz, hə? Neçə ildir burada yaşayırsın? 92-dən daha, 20 ildir. Deməli, o bina çartlayıbdır, partlayıbdır, pena vurublar. Bununla bağlı üçün adiyyət üzrə qurumlardan, fövqəladalardan, gəl baxalım. Olub. Fövqəladalardan təsir bir dəfə qəza vəziyyətində. Qəzalı binadır. Harada? Oradan da çıxır. Oradan da çıxır. Çöksür daha bu. Damın. Öz cibinizin bulunan bunu damı tol çəkdir. Yəni tol çəkdirib o qırı tolla. Vurdurmuşam iki dəfə öz fərdim. Dama indi bir gücüm çatmış. Aydın da bu. Burada deməli pləkənləri də belədir. Buradan ehtiyatlı olun sən canım. Çox. Görürsünüz hamısı da çürüyü verir. Pləkənlər fikir verir. Burada da məcburi köçkün yaşayır orada. Buranın ünvanı bir də xatırla qardaş. Buzovna qəsəbəsi Mirzə Əliyev 92. Kinabar lager. Bax görürsən çatır. Bax bir oradan çatır. Sonra gəlmirəm. Gəlir. Binanın damı çökmüşdü. Burada yaşayan məcburi köçkünlər öz hesablarına damı bərpa elədilər. Qırraqlıq elədi ki, başımıza dam basın. Əsas da burada Laçın rayonundan. Əsas da burada Laçınlardır. Hər ildə qırıq. Sən burada neçədən ailə var?
bu hissədə. Yox, o başın burada. Burada bir 30-a yaxın ailə var. 30-a yaxın. Onun 28-i... Laçın rayonundan da, biri Cəbrayıldan, biri də Qubadlıdan. Gəlin içində, keçin səhər. 90... Səfər dayı, nə təsən? Nə var, nə yox? Səfər dayı, Qasınqomdan gəliblər. Qasınqomdan yox, məzburi köçün Aziyyət bayram. Qasınqomdan görsədəcəyin özləri gələcəklər inşallah. Mən vətəndaşım, bilirəm, sizin qardaşınızam. Ay, Səfər dayı, nə var, nə yox? Çəkirlər. Nə təsən? Səfər dayı, Laçındansa? Laçındansa, Laçından. Bəli. Harasından? Zavuq kəndindən. Nədir problemin, nədir? Nə dəstək gözləyirsən? Abbasov Səfər Rəhim oğlum. Hə. Laçının arasından sən? Hə? Hansı kəndindən sən? Görüş tərəfində. Yox, Zabox, Zabox. Gözləri görmüş. Gözləri görmür, birinci ov yerində. Zabox'dur. Neçə ildə olubdur? Gözləri heç olmasa 15 ildir. Zabox'dur. Laçından keçsən. Hə. Laçından keçsən 10-14 kilometrəyə nə çalır? Ermənistan sarı o da oradayıq. Erməni ilə qarantiyyik. Səfər dayı oldu. Səfər dayı. Hə. Deyirəm Laçına qaydaq. Laçın getdi bala. Yo, yo, yo. Qaydaq, gəl qaydaq gedək. Yo, yo, adın çəkmə ürəyim partlayır. Elə partlamasın. Dərdindən deyir. İnşallah, inşallah görəsən, cənab prezident, inşallah. Biri sən nəfərdir. O ki, belə ki, ya, çətindir, gərək. Ümid kəsilməz. Ümidini üzmə, Səfər dayı. İnşallah. Problemin nədir? Nə dəstək gözləyirsən? Nə istəyirsən? Evlə əlaqədar nə problem var? Ev şəraitinə görə bunlar müəllim gəlib kömək eləyir. Nə kömək eləyir? Nə dəstək verirsən? Bu məsələləri verir, hamısı gündəmə verir. Müəllimin köməkliyi əsasında gəlib baxırlar. Evlər verirlər, təklif edirlər. Belə nə istəyirsiniz? Nə deyirsiniz? Nə kömək edirsiniz? Ağsaqqal kimi nə dua verirsən, nə bizə tövsiyə verirsən? Nə fikirləşirik? Böyündə bir insan nətərdir. Erməni güclənir, orus onun əlini qoyub belə-belin üstə. Orada da biləm, əmrisi yemək, 30 ilə da qoruyadan sonra, 30 il orada yaşayıb, sənin əmrəkinlə qazanacaq, oraya nəyə sən topanlam. Sonra nəyə biləsən? Burada qalır da təhə, bu otaq. Təhə, burada qalır. Burada yuxarıdan su gəlir, Su. Ay, Səfər dayı, sənə bir dənə bir cavan bir Haziyyət bayram kimi, sənin bir nəvən kimi, sənə bir dənə söz deyib. Heç sabah ümidini üzmə və tezliklə, cənab prezidentin, ali baş komandanın siyasəti, daxili və xarici siyasəti nəticəsində səni şəxsən özümə aparacağım Laçına. Bundan əmin ol. Mən bunu əmin olmasam, mən yelə belə çıxı çöllərdə gürüldəyə gəzmərəm. Kimlərsə onu göt... Bilirsən, ulus olmasa... Hər şey düzələcək, narahat olma. Mən sənə söz verirəm, inşallah görəcəksən. Cənab prezident bizi öz doğma torpaqlarımıza aparacaq. Maşallah olsun. Ona görə onu da derim ki, Allah geniş olur, yeri geniş olur. İnşallah. Zəngəz onda alaraq böyüyər, ərazımız böyüyər. Allahın köməli ilə. Səfər dayı, özündən müğayət ol. Sağ ol. Nə sözün tavsiyonun varsa qulluğundayım. Çox sağ ol, var ol. Sağ ol, Səfər. Nəfər verirsiniz? İnşallah yollayacağım bunu adiyyat üzrə qurumlara, onlar da dəstək verəcəklər dövlətimiz. Dəstək verəcəklər sizin kimi insanlar, birinci qrup əlili insanlar, Xəzər rayonu. Buzovna qəsəbəsi, Cilavar, Pioner düşərgəsi. Pioner düşərgəsinə də gələrlər, bir komissiya görə burada neçə ailə var, Laçından neçə ailə var, Laçın şəhər icra hakimiyyətində bura dəvət edirik. Bunları çıxardağın, bunları bir gün... Güzaranı gözəlləşdim. Maşallah olsun. Hər şey də var. Ölkə rəhbəri də bu şəraiti yaradır. Maşallah olsun. Buranı, yox, çıxartma. Buranı, yox, çəkəcək. İşıq sayğaçları bu. Bu bob şalələrin işıq sayğaçları bu istəyir. Pis gündür. Buranı işıq. Bu, cəm bununla hesablayırlar, hə? Bir dənə. Amma elə yerlər var ki, hamıya şoç qoyublar. Amma burada görsən, belə yer var ki, belə qoyublar. Bax, ona görə deyirəm ki, məcburi köçürən kommunal qeydiyyatlar var, bu şoçik oyunları bitsin. Bax, deyə bax burada. Bir dənəsini qoy, 30 dənə ailəni hesablıq qardı getdi. Burada neçə şey var? Nətəsən? Hə? Allah sağ olasın. Ən əsas normal şərait. O da yaradılır, maşallah olsun. Bu evdə bu uşaq yaşayabilir. Orada yaşayırsınız indi? Bax, bu uşaq orada yaşayır atasından. Burası mənim oğlumdur. İndi vəzifəsiz olduğuna görə, mən qışda bunu yətirib qoymayaq suyun altında. Buna görə gətirib müvəqqəti darısı gəldi, bir evdə yığmışam yanıma. Amma ayrı evdir. Siz hansı rayonlansın? Laçın. Laçın rayonu yaşlı nümayəndələrindən biridir. Allah kömək olsun. Nətəsən, ailə nə? Qumru xala, bura danışın. Nətəsən? Nə var, nə yox, nətəsən? Sağ ol, başına durun. Nə var, nə yox, el eləmə. Dən, deyə, bana bax, çomağına qurban ol. O çomağı verir, maa, çomağını vurur məlimə. Nə var, hansı rayonlansın? Laçın rayonlanım, bala. Neçə ildir burada yaşayırsan?
27 ildir. 27 ildir. Nədir bax, xahişin nədir? Nə istəyirsən? Xahişim odur ki, bizə ev versinlər. Gəlin gedək evin içinə, girin baxın. Görün nəsər, hər tərəf çırıq-çırıq. Hələ də qədər özümüz. Laçına gedək. Of, ölürəm Laçına. İnşallah, inşallah. Bir dənə qaz bura, sayğacın birini bura qoyur. Ümumi. Bəli, bu ümumidir də, hamısı. Ümumidir, bəli. Burada yaşayırsan ay qumruqalı. Gəl görüm bura. Gəl, gəl. Burada yaşayıram. Gəl, gəl, keç qabağa gör. Bəlkə bu çomaqla bizi döyəsən biz düzələk. 69-cu ildə Heydər Əliyev Mərkəzi Komitəyə kağıtır seçiləndə 3-cü qurultay nümayəndəsinin biri mən olmuşam. Adın familiya nədir? Mərzonova Qumuri Həmid qız. Allah ömür versin. Laçının arasından sən? Malbəy kəndində. Malbəy kəndində. Allah köməyin olsun. Bir dənə şəraitini göstər görüm mənə. Şəraitini göstərib qalar. Qoyur, çomağını qoyur, götürüb aparacaq. Bura, bura ünvan nə gedir bura? Bura da gedir Buzovna qəsəbəsi, Mirza Əliyev kəsəbəsi, Kilavar pioner düşərgəsi. Bax müraciətini elə görə bir arbi çəkim. Müraciətim oldu ki, qadan alıb sizə. Taunsuz da bizə olan olubdur, bizə zülüm olubdur. Dünyalarımızı itirib gəlmişik. Bizi evinə təmin eləsinlər. İnşallah. Bir ünvanı bir də deyin zəhmət olmasa. Buzovna qəsəbəsi, Kilavar pioner düşərgəsi. Komissiyanı da bura gəlmək istəyirsiniz. Dövlət Qaçqınlar Komitəsinin və İcra Hakimiyyətinin komissiyası. Özün deputat olmuşsan da. Deputat olmuşam. Plenum üzv olmuşam, büro üzv olmuşam. Laçın rayonunun Milli Məclisin deputatı. Gəlib görüşüb sizlə? Yox, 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 görməmişəm. Tanıyırsan? Məktəbə gedib. Tanıyırsan? Məktəbə gəlib gedib, hiç tanımıram. O indi hal-hazırda Qaçqınlar Komitəsində Sosial Fondun direktorudur. Mahir Abbasadə. Hə, vəzifədədir. Allah canına sağ ol. Laçın oradadır. Olsun bala, olsun. Sənin də sənin kimi, sizin kimi bax nənələrin deputatıdır. Allah köməyi olsun. Heç bir dəfə biz bura gələndən heç bir dəfə birinin üzünü görmüşük. İnşallah indi görəcək. İndi sənin üzünü onlar görəcəklər. İnşallah. Hə, görsünlər mənim dediklərimi də onlara çatdı ginən ki. Bax, o abi ki, 38 səfərdir səndən. Hə. O, mənim azıcım yox. Hə. Mənim zülümlərim çox olur. Vəziyyətim, zəhmətim çox olur. Allah köməyin olsun. Mən o vaxtı katib seçiləndə Heydər Əliyev Mərkəzi Komitəyə 69-cu ildə Noyabr ayında tarixi də yadımdadır. Allah köməyə. Mərkəzi komitəyə katib seçiləndə o 3-cü qurultay nümayəndəsinin biri mən olmuşam. Bax nənə. Allah köməyin olsun. Bax. Mən yazım da yazmışam. Bax gör nə deyirəm. Bax dünənləri gördünüz ki, Mehriban xanım məcburi köçkünlərlə görüşün, adam qürurlanır, məcburi köçkünlərin yanında olmağında həqiqət. Gəlib bura gedib, bilməmişəm, bilsəm elə deyəm. İnşallah, inşallah sənin məktubunu, inşallah bir dənə axırıncı məktubunu da mən demişdi, verərsiniz mənə, mən çatdıraram, maddiyyatı üzrə qurumlara mən çatdıracam. Yaxşı, ananın məktubu dedi, bəyək oğlan dedi ki, məndə var ərzəsi, çatdıracam. Mehriban xanım, ölkəmizin prezidenti, cənab prezident İlham Heydarın oğlu. İnşallah Allahın kömək tezliyinə doğma torpağı zəlləz ona görə soruşdum ki, Laçına qayıtmaq. Çox adama deyirəm, görəm bir ağzını əyir, biri deyirə ölərəm vətənim üçün. Ölmürəm oradan üçün. Allah köməyin olsun. Hələ burada yuxu görməmişəm, mən ki orada görmüşəm. Laçından olan məcburi köçkün arbiçəyimizin bizə tövsiyəsi. Var olun, inşallah da gözləyirik ki, Mahir Abbasadəni də, Milli Məclisin deputatını gözləyirik ki, gəlsin siz kimi arbiçə deputatlardan biraz məsləhət alsın. Hə, var gəlsin alsın da, gəlsin alsın, gəlsin var. Görsün nə vəziyyət keçir. Var ol, var ol. Sənin adın nədir qardaş? Mahir Əhməd o, Laçından sən, buradan gir, sən buradan yağış tökülür, buradan girmirəm, prosto mənim evim içəridir, buradan yağış gedib içəridir, görürsünüz nə gündəm, haydi, haydi. Bax, görürsünüz məcburi köçkün Laçından. Buranın ünvanı nədir? Cilava, bu gözlə nə gözəl anadır, inşallah gedirik Laçına, maşallah olsun. Maşallah olsun. Nə gedir zülüm içəri, bir daha turu tapam. Bağ, bağ. Heç tapam. Kızını vurma, bala. Ayrılıqda bu da eyni ataqda olur. Onlara ayrı-ayrı verir. Ora bax, ora bax deyə, ora bax deyə. Nədir qardaş, müraciətin nədir, buyur. Müraciəti bu odur ki, buradakı əhalinin sayını çoxda görürüz. Çünki əvvəllər burada olan uşaqlar, böyük hamısı evlərinin ayrı-ayrı evlər olubdur. Aysın. Yer darışqan olduğuna görə otaqların arasını fənarka ilə gəzib ayrı-ayrı otaqlarda bir tərəf dolanır. Aysın. Hamısı da ayrı təsarifat. Bunda da almaq lazımdır. Elə 20 alət öl bu da, çox. Bir aydındır da uşaqlı təsarifatlar böyülür. Buranın ünvanı nə yedir? Buranın ünvanı da Kilavarla gedir. Kilavar. Buranın qəsəbəsi Kilavar pionerçi. Ölümçü illərin nefti. İndi hansı rayondan sizsiz? Kilavar. Hansı rayondan siz? Rayon. Laçın rayon. Adın familiyanın nədir Zəhmət? Həmidov, Qurban Qaçayov. Allah köməyin olsun. Allah köməyin olsun. İnşallah yaxşı olasın. Səbəb. De görüm nədir ayana? Problemin nədir? Buyur. Hansı rayondan sən? Mən Qubadlı rayonu. Adın familiyanın nədir ana? Atakşiyev. Neçə yaşın var?
82. Allah ömür versin. İnşallah Qubadlıya yedirik. Səbirli ol. Mənə bax. Buyur müraciətini elə. De görək ayın. De. Sarıdayım oğlum. Bana nədir problemin nədir? Bu problem. Baharınızda evimizə görədiniz. Görürəm ey ayana. Vallahi görürəm. Damır iki yerdən damır. Şifonerin başını mən baxdım. Pəncərəmə. Müvəqqəti mənzillə təmin olunmağını istəyirsiniz də köməkli eləsiniz. Biz deyirik ki bizə yer yurt verəsiniz inşallah. Mən vermirəm. Verəcəklər inşallah. Dəstək verəcəyim. Biz də sizə belə dəstək verəcəyik. Bak gütdürənlər də gördünüz ki hörmətli mehriban. Aydındır. Aydındır. Elinizden öpürəm. Bak iki dənə arı biçəyin əlindən öpürəm. Allah sizləri var eləsin. Allah sizin dövlətçiliyinizi var. Sizin xətirinizə, sizin xətirinizə nə lazımsa mən sizə dəstək verəcəm. Məndən nasılsa. Hara lazımsa əzəzə satır. İnşallah, inşallah ayana, inşallah. Sənin bu evin yanmışdı, hə? Bura içi, bura nədir? Barak. Pompiymiş, hə? Hə. İçəndən sonra yanmışdı. Hə, hə. Bir işirdi, paçlı yanmışdı. Tam hamısı yanmışdı. Tutuyor, 220 kvadrat evimdi. Hə. Bu anamla mən iki ailəyik də. Bura nə gedir bir də? Bura cilavarla gedir. Cilavar, buzovla. Xəzər rayon buzovla. Bax, burada nədir, problemin nədir? Buyur görək. Mənim problemim yoxdur. Milladım remont edirəm, hamısı yaxşıdır. Hə. Allah aşkına. Prosto, mən heyvandarlıqla zaten məşğulandım. Hə, aydın. İndi ma ev verirsə, yer verirsə, elə yerdən verirsə ki, mən özüm ikinci qrup əlləm. Hansı rayonda sən? Sən aparacaqsan Laçını. Allah qoysun. İnşallah. Səbir ro, səbir ro. Mənzilin bura yananda, bura yananda. Neçənci il idi yananda? 2 ildir da. 2 il bundan qabaq. Bura yananda sənin adı və kirayə pulu yazdılar, onu da vermədilər. Kirayə heç də vermədilər mənə. Sənin vəbsə evini kompensasiya ödəyiblər sənə? Mən heç nə ödəmirəm. Ancaq remontunu ediblər. Bomba olmuş evin. Bəs o evi təmir edənə kim arda yaşadınız? Kirayələrdə. Ha, çıxıb artıram da. Bir ay bax bu qarajda yaşamışam. Bax bu da burada. Burada, bu da burada. Bir ay burada yaşamışam. Hə. Bu da bu qarajda. Burada yaşayır. Onda təmizləmişdi də belə formada döyüldü. Sənə kompensasiya ödəniş eləmədilər. Ya heç nə, heç nə bir qəpik də pulu da. Yəni kirayə pulu da vermədi. Amma dedilər kirayəyə çıxardı. Heç nə. Bir dənə oradan 100 manat pul verdi. Ondakı şey verdi. Laçının mavini var. İcra hakimiyyətinin mavini. İcra hakimiyyəti. 100 manat pul verdi sadəcə. Yəni oradakı öz cibindən dedi. Dedi ki, mən sağ köməkli kimi verəcəm. Aydın. Buranın ünvanı nə yedir? Buranın ünvanı bir də deyin. Xəzər rayonu. Xəzər rayonu Cilava düşərcəsi. Hə. Buzovna qəsəbəsi Cilavar düşər. Adın familiyan nədir? Abbasov Namiq Müzəffərov. Laçının arasından? Laçının arasından Zabıq kəndində. Aha. Deməli sənin evində yanan əşyalarında heç bir... Heç bir köpük, yəni deyim ki, sağa oradan bir dənə mal qaşıq da verməklər, ha. Aydın. Aydın. İndi araşdıra görə sənə nə qədər burada yazılıb, yazılmayı görə bura haran təmir ediblər. Bax haran. Gəl göstər görüm. Haran təmir ediblər. Bunu burada qoymuşdular buraya. Buraları remont eləməmişdir. Buraları sonra özüm çıxardım. Özün eləmişsən. Bir dənə o tərəf elədilər, hə? Ha, bir də buranı eləyiblər. Bax, çək. Yox, burdan çəkirəm, burdan çəkirəm. Sənə demədə simetra dəyəri nə qədər təmirə getdi? Elə bir söz demə. Yox, hələ mən vaxta biləndə ki, bolçək yarımçıq qoymuşdular. Mən də çəkmədim. Dedim ki, mənim yerimə yarımçıq qoymuşam. Bura kimi gətdilər, burdan beləsini elə. Neçənci il idi? 2 il bundan qabaq idi. 2 də 2016-cı, 2017-ci ildə. Bir daha deyin familiya deyin, hə? Abbasov Namiq Müzəffərov. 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 Bu vətəndaşı məcburi köçün evi burada yanıbdı. Kompensasiya da verməyiblər. Kiraya pulunu da indi bilmirəm. Yazıblar, yazmıyıblar. İndi araşdıraq görə bura nə qədər pul ayrılıbdır bu vəsait. Nəyəsə. Burada kim yaşayır? Burada sizinlə... Mənim oğlum yaşayır burada. Hə. Mənim özüm orada. Bura su verib, götürmüşsən, aparmışsan o tərəf, hə? Adı familiyası nədir oğluyu? İsayev Samir Məfərov. Aha. Laçınla yoxsa Laçınla? Gəl burada yaşayır. Kimə də yoxdur. Burada neçədən ailə qaldı lan? Bir dənə. Bir dənə? Bir dənə ailə qaldı. Bura nə gedir? Bura Sklavar. Sklavar. Adı familiyan nədir? Qasımova Şövkət. Hansı rayondansan? Cəbrayıldan. Cəbrayıldan. Bir dənə baxın. Deyə bax, suları belə yığırsınız, hə? Hə, hə. Deyə bax, bu otaqlarda hamısını patoloqu belə kulyonkana vurmuşsunuz ki, çəv su. Hə, çəvələr damı. Hə, ortasını değişmişik. Deyə bandan da qoymuşam kravatdan. Buradan hansından damı? Bax, buranı içə buranla bağlı müraciət eləmisiniz siz? Yəni bura qarşı komu demişik, bir də gəlib baxandan.
Gəlib baxıblar heç. Bir dəfə fövqəladədə gəlib çəkib. Qaçqınlar komitəsindən gəliblər heç. Komissiya gəlməyib hələ. Amma bir də o tərəfə gedəcək. O tərəfə. O otağımızdan da çəkə bilərsən. Suyu maşınla gətirirsiniz bura. Hökumət hesabına gəldi. Suyu buradan tökürlər bura, hə? Gətir tökürlər maşından bura. Motor da yoxdur, əllə çıxardılar, vedrə ilə. Aydındır. Gəlin bura. Yağan su. Buranın ünvanını bir dəfə təkrar edək. Buzovna qəsəbəsi Mirzan Əliyev 92. Gilavar Pioner Küçədiyə. Nə üçün heç bir şərəklər yoxdur, bax. Burada çimir. Hamamın arasında. Hamam yox. Hamamda pes. Baharda çimirsin. Elə burada su qoyurlar. Burada. Buralarda da belə. Salam, nətərsən? Qəzəş belə, nətər olacaq? Bura nədir belə? Obri evlə ala kəsim edirlər, 2 ailə yaşayır burada. 2 ailə yaşayır. Burada neçə dənə ailə yaşayır? Bu otaqda qalır. Harada? Bu oğlan tək otaqda qalır. Tək otaqda. Burada da demək 4 nəfər ailə üzvü. Burada neçə nəfər qalır? 5-dən biri. Hə, oğlu imkansızlıqdan görüşüb gəlir şəhərdə kvartrant qalır oğlu. Hə, deyir onlar da ailə. Adın familiyan nədir? Əsədova Qəmər. Bu da ki bacı qardaş. Kim qızı? Gündüz qızı. Hansı rayonundansan? Laçın rayonu. Laçın arasındansan, maşallah. Qarqışlaq kəndidir. Mhm. Qarqışlaq kəndi. Hə. Bax keç səri də bax, heç. Bax buralarda görsən bu vəziyyətdə görə gözü düzəlmiş. İnşallah yaxşı olar. Nədir müraciətin nədir? Müraciətim oldu ki, deyətən pis vəziyyətdəyəm də. İndi tezləşdilər, elə bu 2 ay ölçəyə bizə də versinlər. İnşallah, inşallah. İlin başına qaldıq bir neçə ildən sonra. Narahat olma. İndi bu dəqiqə dövlətimiz məcburi köçkünlərlə bağlı mühüm layihələri var və yol layihəsidir. Hə. İnşallah birinci il Laçına. İnşallah. Ət orada kəsəcək, kebab eləyəsək gələr yox. İki... Yox, sağ ol. İkincisi də ki, sizin bax bu ağır durumdan inşallah hörmətli birinci vitse prezidentimiz Mehriban xanım da gördüm də məcburi köçkünlərlə görüşür. Sağ olsun, Allah köməyi olsun. Gəldi ağır durumda olan yataqxanalara. Sağ olsun, sizlə belə. Bütün Qarabağla Mehriban xanımın ətrafında sıx birləşmişik. Mən birləşmişəm, məsləhət də görürəm ki, hamınız gəlin. Maşallah olsun, sağ ol, möhkəm olun. Bir irəliləyiş var, yoxsa... Olacaq, səbir ol. İnşallah ərzənizi də götürdüm, indi ərzənizi də götürdüm. Lazım olan yerlərə çatdıracağım. Narahat olmayın qardaşlar. İşiniz uğurlu olsun, möhkəm olun, dövlətçiliyinizi itirməyin. Maşallah olsun, hər şey yaxşıdır. Sağ ol.